35 yaşlı aparıcı Cavid Gül nişanlanıb. Biqaz xəbər verir ki, bu barədə aparıcı özü Instagramda məlumat verib. O nişanlısının üzünü göstərməsə də, nişan üzüklərinin və nişan şirniyyatlarının fotolarını paylaşaraq Cavid əldən getdi. Nərgiz, nə yaxşı ki varsan həyatımda sözlərini qeyd edib. Xatırladaq ki, bir neçə il əvvəl aparıcının müğənni Samirə Əfəndi ilə sevgili olduğu deyilirdi.